Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur aparıcı cütlük Zaur ve Günay Baxşəliyevlərdən xəbər var. Biri az xəbər verir ki, Zaur Instagram hesabında fotosunu paylaşıb. Fotoda onun həyat yoldaşı aparıcı Günay ve kızı Dilavərdə yer alıb. Paylaşım izleyicilerin marağına səbəb olub. Sözü gedən fotoları təqdim edirik.